dəhşət. Məhkum Qazi Süphan Ağayev 5 saylı cəza çəkmə müəssisəsində öldürüldü. İstintaqın məhkəməyə təqdim etdiyi ittihamda deyilir ki, cəza çəkmə müəssisəsinin baş inspektoru, ədliyyə mayoru Hümbət Məmmədov 27-28 fevral tarixlərində Süphan Ağayevi hər iki əlinə vurulmuş əl qandallarını onun dəmir çarpayısına bağlamaqdan qandallayıb qolunu çarpayıya bağlayıblar. Elə saxlayıblar, işkəncə veriblər, təhqir ediblər, onun qandallanmasını təbii ehtiyacla aç-aç saxlayıblar, aç saxlayıblar, tualeti gələndə, yəni orada eləsin, elə bir ki, əzəmətən qolunu qandallayıblar, kələpçəni keçirlər ki, kravatın ikinci mərtəbəsinə. Sutkalarla elə saxlayıblar, işkəncə veriblər, sərbəst hərəkət etməsini məhdudlaşdırıblar, Süphan Ağayevin hüquqlarını və qanunla qorunan mənafeyinə mühüm ziyan vurmaqla vəzifə səlahiyyətini aşıb. Yəni, burada işkəncə demir. Burada deyir ki, qandal vurdu, orada saxladı. Fikir verin, ha, ədliyyə naziri məhkəmədə yazılır ki, bu mayor onun qoluna kələpçə vurub, iki gün orada saxlayıbdır, o da orada ölübdür və öldüyünə görə, öldüyünə görə mayor Hümbət Məmmədovu təqsirləndirilərək 2000 manat cərimə edilir. Fikir verin, ha, yəni qazini bağlayıb kravata, iki gün işkəncə verib öldürüb. Sadəcə ittihamda məhkəmədə işkəncə yazmır da, yazır ki, orada saxlayıb, qoymayıb tualetə getməyə. Və qazinin ürəyi partlayıb ölüb. Amma əslində işkəncə verib orada nə günə qoyub, boğub öldürüb kravata bağlayıb və vəzifəsinə də toxunmayıblar, rütbəsinə də toxunmayıblar. Sadəcə adam öldürənə 2000 manat cərimə kəsiblər, 2000 manat. Qazini öldürənə 2000 manat cərimə kəsiblər, ay millət. Qazisinə sahib çıxmayan millət petoxdur, peysərdir. Qazisinə şəhid anasına sahib çıxmayan millət qoyun ondan yaxşıdır. Peysərdir, peysər. Baxın, ay millət. Ay millət, mən demirəm, sabah mən çağırış eləyəndə, biz çağırış eləyəndə yəqə qalxın ki, bu peysərliyi alnımızdan qara ləkəni ataq geçsin o yana.